Batman komandasının heyətində yer alanda Ayrapeçan üzərində qələbə qazandı və daha sonra Ermənistan yığma komandasının boksçusu Hovanes Danielyanı da məğlub etdi. Finalda isə onun rəqibi İrlandiya idmançısı idi və yalnız xal hesabı ilə o İrlandiyalı rəqibini uduzaraq gümüş medallar gördü. Bu görüşün olduğu zamanalı keçəcəyi gözlənilirdi. Çünki Salman Əlizadı ilk dəfə olaraq böyüklər arasında Azərbaycan çempionatında Elvin Məmşizadə kimi demək olar güclü rəqiblə qarşılaşır. O da gənc bir boksçudur. Daim gənc arasında yarışlarda mübarizə aparıb və görüşündə böyük maraqla keçəcəyi gözlənilirdi. Yarın final mərhələsində Salman Əlizadə heç bir çətinlik çəkmədən 16-3 hesabı ilə Kamran Məlikov məğlub etdi aşağı üstünlüklər. Elvin Məmşizadə isə 9-3 hesabı ilə Nurlan Qasımlıdan üstün oldu. Və hazırda bu iki boksçu final görüşündə üzrə gəlirlər. Görüşün hakimi, ring hakimi Fuad Aslanovdur. Olimpiyonlardan bir üç mükafatçısı vaxt ilə tanınmış hakimlərimizdən biri olub və karyerasının başa boksçularımızdan biri olub və karyerasının başa vurduqdan sonra artıq hakim kimi fəaliyyət göstərir. Beynəlxalq tərəfdə hakim statusu daşıyır. Hesab 1-1 olur. Salman Əlizadə daha bir dəqiq zərbə ilə kibr hesabı ilə önə keçir və birinci raundun sonları çox maraqlı keçir və ümumiyyətlə belə demək mümkündürsə növbəti 2 raundda da biz də orduna maraqlı bir görüş izləyəcəyik. Artıq kibr hesabı ilə Salman Əlizadənin üstünlüyü var. Yəni bu görüşdə hər hansı boksçunun böyük xal üstünlüyü ilə qalib gələcəyini inanmaq olmaz. Hər halda deməli qalib ki, son saniyələrə kimi çox maraqlı və gərgin döyüşün biz şahidi olacaq. Hazırda hesab 2-1 Salman Əlizadənin xeyrinədir. Bu boksçu qırmızı geyimdə mübarizə aparır. Qeyd edim ki, Singapur Olimpiadasında gümüş mükafat əldə etmiş daha bir boksçumuz Elvin İsayev də bu indi ringə çıxacaq və o da 60 kq çəki dərəcəsində final görüşündə Heybətullah Acəliyevlə üzə gələcək. Artıq bir çox çəki dərəcələrində doğrudan da biz rəqabətin şahidi oluruq. 49 kq-da Salman Əlizadə ilə Elvin Məmşizadəni qeyd etmək olar. 52 kq-da Şaban Şahbələngov var. Bu boksçu da gənc arasında dünya birinciliyinin qalibidir. Və finalda onun rəqibi İlkin Ağayev olacaq. Eləcə də 56 kq-da Rəhim Nəcafovla Elnur Əliyev üzə gələcəli. 60 kq çəki dərəcəsində qeyd etdiyim kimi Elvin Sayvan rəqibi Heybətullah Hacıəliyevdir. Yəni bir çox çəki dərəcələrində çox maraqlı biz görüşlərin şahidi olacaq. Yalnız yuxarı çəki dərəcələrində müəyyən çatışmazlıqlar nəzərə çatmaqdadır. Amma 75 kq çəki dərəcəsində kimi ümumilikdə həqiqətən də rəqabət çox gərgin keçir və Respublika çempionatında 182 boksçu gücünü sınayırdı ilki mərhələdə. Hazırda siz Elvin Məmşizadəni yaxın plandan görürsünüz və onun şəxsi məşqçisi Elbrus Rozaev ona müəyyən tapşırıqları verir, tövsiyələri verir və ikinci raundda bu boksçunun necə mübarizə aparmaq lazımdır, məhz bunu onun nəzərinə çatdırır. Salman Əlizadə kibir hesabı ilə birinci raundda öz xeyrinə başa vurdu və bir qədər sonra bu boksçular ikinci raundda mübarizəni davam etdirəcəklər və yenidən Fuad Aslanov boksçuları ringi mərkəzinə dəvət etdi və ikinci raund artıq start götürür. Elvin Məmşizadə yəqin ki, ikinci raundda məğlubiyyətdən qaçmaq üçün müəyyən cəhd göstərəcək. Bu boksçu ümumiyyətlə adətən qapalı tərzdə döyüşməyə üstünlük verir və Moskvada keçirilmiş Avropa çempionatında da bu boksçunun döyüş taktikasını Rusiyalı mütəxəssislər xüsusilə qeyd edirlər. Onun müdafiə olmarkən rəqibə dəqiq zərbələr vurması hər kəsin marağına səbəb olurdu və ümumiyyətlə bu boksçunun döyüş tərzi bir çox mütəxəssislərdə böyük rəğbət doğurmuşdu. Hazırda hesab 2-2 oldu. Az öncə Elvin Məmşizadə hesabı bərabərləşdirməyə müvəffəq olur və rəqibinin üzərinə gedir indi Salman Əlizadə. Onu ringin küncünə sıxışdıraraq ona dəqiq zərbələr vurmağa çalışır. İndi isə ring hakimi Fuad Aslanov bildirir ki, rəqibi yerə yıxmaq olmaz döyüş zamanı. Yəni, yalnız ringdə vuruşmaq lazımdır. Hesab 2-2-dir hələ ki. Milli komandamızın məşqçiləri bu görüşü izləyirlər, eləcə də federasiya rəsmiləri və onlar da artıq növbəti ilin planlarını çizməkdədirlər. Bildiyiniz kimi 2011-ci ilə çox məsuliyyətli bir ildir və Olimpiya lisensiyalı turnirlər var və bu arada Məmşizadə 3-2 hesabı ilə önə keçir. Sol əli ilə rəqibinə çəpəki dəqiq zərbə indirdi boksçu və hazırda 3-2 hesabı ilə Elvin Məmşizadə rəqibini məğlub edir. 2011-ci ildə Bakıda lisensiya xarakterli dünya çempionatı keçiriləcək və bu dünya çempionatı da çox böyük
əhəmiyyətə malikdir. Hər kəs bu dünya çempionatından boxçularımızın Bakıda keçiriləcək dünya çempionatında mümkün qədər çox lisensiya əldə etməsini gözləyir. Təbii ki, boxçularımızın məqsədi Singapur Olimpiadasına mümkün qədər çox lisensiya əldə etmək və London Olimpiadasına üzrəsindən mümkün qədər çox lisensiya əldə etmək və London ölkəmizin idman şərəfini layiqincə qurmaqdır. 4-2 hesabı ilə hazırda Elvin Məmşizadə öndədir və hesab 2-2-dir. İkinci raundda bu boxçunun 2 dəqiq zərbəsi qeyd alındı və hazırda 4-2 hesabı ilə Salman Əlizadəni məğlub edir. İkinci raundun sonlarına yaxınlaşırıq və hesab 4-2 Elvin Məmşizadənin xeyrinədir. Rəqibin üzərinə gedir bu boxçu. 5-ci dəqiq zərbəni Elvin Məmşizadə rəqibinə endirir və hesab artıq 5-2 Avropa çempionatının gümüş mükafatı olan Elvin Məmşizadənin xeyrinə oldu. Bəli, bu boxçu bu tərzdə döyüşməyi sevir. Gördüyünüz kimi qaçır, rəqibin zərbələrinin yayına ringdə hərəkət edir və bu zamanda rəqibinə dəyib zərbələr vurmağa müvəffəq olur. Məhz bu cür üsulla o çox vaxt beynəlxalq yarışlarda da qələbə qazanır və gördüyünüz kimi ikinci raund 5-2 hesabı ilə Elvin Məmşizadənin xeyrinə başa çatdı. İndi Salman Əlizadənin şəxsi məşqçisi Nazim Hüseynov yəqin ki, onu 3-cü həlləyici raunda hazırlaşdıracaq. 3 xal üstünlükdə Elvin Məmşizadə öndədir. Bu görüş yekunlaşdıqdan sonra 52 kq çəki dərəcəsində də çox maraqlı bir final qarşılaşması olacaq. Şaban Şahbələngevlə İlkin Ağayev üzə gələcəklər. Şaban Şahbələngev də yeni nəsil Azərbaycan boksunun yetirmələrindədir. Bu idmançı gənc arasında dünya birinciliyin qalibi oldu Bakıda və 2010-cu ildə AYBA tərəfindən ilin ən yaxşı gənc boksçusu üçün ayrılmış xüsusi mükafat Şaban Şahbələngevə təqdim oldu. Onun rəqibi isə İlkin Ağayevdir. İlkin Ağayev artıq bir neçə ildir ki, milli komandamızın heyətində mübarizə aparır və bu boksçu həm 2009-cu ildə Milanda keçirilmiş dünya çempionatında mübarizə aparmışdır, həm də 2010-cu ildə Moskvadakı Avropa çempionatında da ringə çıxıb, amma həmin böyük yarışlarda bu boxçu mükafata layiq yer tuta bilməyib. 3 xal fərqlə hazırda Elvin Məmşizadə rəqibini məğlub edir. 5-2 hesabı ilə Elvin Məmşizadə öndədir və 3-cü 50-ci raund başladı. Artıq bu raund son raunddur və bu raundda məhz döyüşün taliyyə həll olunacaq. Elvin Məmşizadə həmçinin bu il Ukraynada təşkil olmuş Avropa Kuboku turnirində iştirak etmişdi. Ukrayna Xarkov şəhərində həmin yarış təşkil olmuşdu və həmin yarışda o yanlışın aldı olaraq ikinci nəticə göstərmişdi. Avropa Kuboku turnirində Avropa Boks Federasiyasının reyting şədvəlində ön sıralarda olan hər çəki dərəcəsində 4 idmançı mübarizə aparırdı və Azərbaycanda 3 boxçu həmin yarışda təmsil etdi. Elvin Məmşizadə ilə yanaşı Emil Məhərrəmov və Elcədə Fərid Başayev Avropa Kubokunda mübarizə apardılar. İlk dəfə idi ki, belə bir yarış təşkil olunurdu. Qitənin ən güclüləri reyting əsası həmin yarışa dəvət olmuşlar və bir anlısı Azərbaycan idmançılarından Elvin Məmşizadə gümüş medala layiq görüldü. 5-2 hesabı ilə Elvin Məmşizadənin üstünlüyü davam edir bu görüşdə. Amma sonra vurğulamaq lazımdır ki, həqiqətən Salman Əlizadə rəqibinə ciddi müqavimət göstərməyə bacarır və indi sol əli ilə bu boxçunu daha bir dəqiq zərbəsi qeyd alındı. Hesab 5-3 olur. İki xal fərqlə hələ ki, Salman Əlizadə rəqibindən geri qalır. Beş-dörd olur hesabı artıq Salman Əlizadə daha bir dəqiq zərbə indirir rəqibinə. Hesabı artıq 5-4-dür. Və
Və əgər hesab bərabərləşərsə, o zaman artıq görüş bərabərliklə başa çatarsa, hakimlərin qərarı 50-ci rol oynayacaq. İndi hər iki boksçunun dəqiqləbəsi qeydandı. Artıq 6-5 hesabı ilə ilgin Məniş Sadı öndədir və bir neçə saniyədən sonra yəqin ki, üçüncü round başa çatacaq. Bir xal fərqlə Elvin Məniş Sadı rəqibini məğlub edir. Azərbaycan çempionatının ən maraqlı final görüşlərindən biri idi bu. Əvvəlcədən duman olunurdu ki, çox gərgin mübarizə şəraitində keçəcək. Salman Əlizadə rəqibinə sona dək müqamət göstərmək niyyətindədir və indi o rəqibinin üzərinə gedir. Daha bir dəqiq zərb indirərsə o Elvin Məmşadə hesabı bərabərləşdirmək müvəffəq olacaq. Elə ki, 6-5 hesabı ilə Elvin Məmşadə öndəyir və bu arada sual ilə daha bir dəqiq zərb indirdi rəqibinə. 7-5, artıq 2 xallıq üstünlüyünü yenidən Məsum qayb popçusu Elvin Məmşadə bərpa edir. Artıq hər iki boksçunun üçüncü raundun sonlarına doğru müəyyən qədər yorulduğu nəzərə çarpır. Və vaxt başa çatır 7-5 hesabı ilə bu gərgin mübarizə şəraitində keçən görüşdə Elvin Məmşadə qalib gəlir. Sümrəli boksçusu Sədrək Qudunu təmsil edən idmançı və o 2010-cu ildə keçirmiş Azərbaycan çempionatının qalibi olur. Amma Salman Əlizadənin də həqiqətən rəqibinə ciddi müqavimət göstərdiyi açıq aydın hiss olunurdu. Son ana qədər o Elvin Məmşadəyə ciddi müqavimət göstərdi. Bu gənc boksçu Elvin Məmşadə ilə başa-baş mübarizə aparır.